Salam əziz 4-cülər, hörmətli kanal izləyiciləri, Namazov 4-cü sinif qiymətləndirmə testləri kitabından izahlara davam edirik. Mövzumuz ədədi orta. Ədədi orta nəyə deyilir? İlk öncə ədədi orta haqqında məlumat verim. Ədədi orta müəyyən sayda ədədlərin cəminin onların sayına bölünməsindən alınan ədədə deyilir. Yəni ki, deyək ki, 10 dənə ədəd var. Bu 10 ədədi topluyuruq. Bölürük, 10 ədəd olduğuna görə 10'a bölürük. Alınan ədəd, yəni ki, qismətdə alınan ədəd, bu ədədlərin, bu 10 ədədin ədədi ortasıdır. Bəzən də ədədi ortaya görə ədədlərin cəmi lazım olur. Deməli, biz neyəyirik bu zaman? Geri qaydarıq. Ədədi ortanı, məsələn ki, deyək ki, 10 ədədin cəmi bizdən istənilir. Deyək ki, 10 ədədin ədədi ortası, məsələn, deyək ki, 30'dur. O zaman neyəyirik? Həmin 30'u, ədədi ortanı vururuq ədədlərin sayına, yəni 10'a, tapırıq ki, bu ədədlərin cəmi nə qədədir. Bu niyə bizə lazım olur? Çünki bəzən müəyyən ədədlərdən bir neçəsi məlumdur, biri məlum deyil. O məlum olmayan ədədi tapmaq üçün neyəyirik? Cəmdən məlum ədədlərin cəmini, yəni məlum toplanların cəmini çıxanda biririk ki, digər toplananı tapmış oluruq. Deməli, iki əsas qaydanı bilsək, bizim üçün çətinlik olmaz. Birinci ədədi ortanın tapılması, ədədlərin cəmini onların sayına bölünməsi ilə tapırıq. İkincisi, ədədlərin cəminin tapılması ki, ədədi ortanı onların sayına vurmaqla tapmış oluruq. Keçək çalışmalara. Birinci çalışma. Yazır ki, 21, 27, 31, 33 ədədlərinin ədədi ortasını tapın. Bax, verilmiş 4 ədəd var. Bu 4 ədədin ədədi ortasını tapmaq üçün ilk öncə bu 4 ədədi üst-üstə gəlib toplayarıq. Yəni ki, yazırıq 21, üzərinə gələrik 27, üzərinə gələrik 31, üzərinə gələrik 33. Bunları neynirik? Cəm şəkilini alıb topladıq. Bölürük bunların sayına. Neçədən ədəddir? 4 dənə ədəddir. Bölürük 4-də. Tapırıq ədədi ortanı. İkincə cəmi görə neçədir? 21 üstə gəl 27, 48, o da 31, 79, o da 33, elə də 112. 112-ni bölərik 4-də, taparıq ki, bu ədədən ədədi ortası neçədir? 28-dir. Deməli, doğru cavab D variantında verdi. 2 nömrəli çalışmada yazır ki, ədədi ortası 40 olan 3 ədəddən biri 31, digəri 52-dir. Üçüncü ədədi tapın. Burada ədədi orta varsa, biz 2 ədəd bizə məlumdur. Üçüncü ədədi tapmaq üçün cəmdən, bilirik ki, bu ədədlərin cəmindən 2 ədədin, yəni məlum olan 2 ədədin cəmini çıxsaq, üçüncü ədədi taparıq. Ona görə də biz ilk öncə ədədləri qeyd etsək, deyək ki, bu birinci ədəd neçədir? 31-dir. İkinci ədəd neçədir? 52-dir. Üçüncü ədəd məlum deyil. Deyək ki, hər hansı bir ədəddir, məlum deyil. Bunların cəmi, əlbəttə cəmini tapmaq üçün biz cəmi bilmirik, amma məlum olan ədədi ortasıdır, 40-dır. Biz qaydaya görə deyirik ki, ədədi ortanı bunların sayına neçədən ədəddir? 3 ədəddir. Bunların sayına vursaq, onların cəmini taparaq ki, neçədir? 120. İndi 120-dən birinci və ikinci, yəni məlum olan ədədlərin cəmini çıxmalıyıq. Məlum olan ədədlərin cəmi neçədir? 31, üstəgəl 52. Bərabərdir 83-dür. Və 120-dən 83-ü çıxsaq, bərabərdir 37 olacaq ki, doğru cavab da C variantında verilir. Bu qədər. Keçirik növbəti çalışma 3-ə. 3-də görə nə yazır? Yazır ki, 3 ədədin ədədi ortası 31-dir. Ədədi ortanın 36 olması üçün 4-cü ədəd neçə olmalıdır? Bax, burada nə edirik? 3 ədədin ədədi ortası məlumdursa, yəni 31-dirsə, ilk öncə bu 3 ədədin cəmini taparıq. Sonra bunlara qoşulan bir ədəd, əgər ki, ədədi ortanı 36 edirsə, biz tapmalı ki, ədədi ortası 36 olan 4 ədədin cəmini neçə olacaq? Yəni ki, o zaman 36-nı 4-də vurarıq, taparıq ki, 4 ədədin cəmini neçədir və böyük, yəni o 4 ədəd, böyük ədəddən kiçik ədədi çıxarıq, Neyinəyirik? Taparıq ki, qoşulan ədəd neçədir? Yəni, bunlara qoşulan o 4-cü ədəd, əlavə olunan 4-cü ədəd neçədir ki, ədədi orta 31-dən 36-ya qalxıb? Qaydaya görə nə dedik? Dedik, ilk öncə 3 ədədin cəmini taparıq, ədədi ortası 31-dirsə vurarıq 3-ə,
Eləcə 93. Daha sonra 4 ədədin ədədi ortası 36 olarsa 36-nı vurarıq 4-ə. Bu da bərabər edəcək 144. Deməli 4-cü ədəd qoşulandan sonra bu ədəd 93-dən 144-ə qədər böyüdü. Həmin o 4-cü ədəd, yəni bunlara qoşulan ədəd neçədir? Bu ədəd bu qədər böyüdü. Necə taparıq? 144-dən 93-ü çıxarıq. Yazırıq 144, çıxılsın 93. Bu da bərabərdir 51 etmiş olar ki, doğru cavab da D variantında verib. Deməli, 4-cü ədəd neçə olmalıdır? Ədədi orta 36 olsun, 51 bu qədər. Keçirik növbəti çalışma 4-ə. 4-də nə yazır? Yazır, turist birinci gün 28 kilometr, ikinci gün 31 kilometr, üçüncü gün isə 40 kilometr yol getdi. Turist bir günə orta hesabla neçə kilometr yol getdi? Orta hesabla gedilən yol, gedilmiş yolların, yəni 3 gündə gedilmiş yolların ədədi ortasıdır. Yəni 28, 31 və 40 40-ın ədədi ortası olacaq ki, biz tapaq ki, orta hesabla nə qədər gedir. Ona görə də bu 3 gün ərzində gedilən yolları cəmləyirik, yəni 28, üstəgəl 31, üstəgəl 40-ı cəmləyib, bölürük bunların sayı, yəni 3 günə, 3 gün gedilib, 3-ə bölürük, tapırıq ədədi ortanı. 28, 31, 40-ın cəmi edəcək 99. 99-u da 3-ə bölsək, bərabərdir 33. Deməli, orta hesabla hər gün 33, 33, 33 gediblər ki, 3 günə nə qədər gediblər? 99. Cavab da B variantı. Orta hesabla bir günə gedilən yol 33 kilometr olub. Növbəti 5 nömrəli çalışmaya baxırıq. Yazır ki, 2 ardıcıl tək ədədin ədədi ortası 46-dır. Bu ədədlərdən böyüyünü tapın. Sizə bir qayda deyim, yəni bu qaydaya görə də tapa bilərik, amma ikinci riyazi olaraq həll edib taparıq. Riyazi olaraq həll etməzdən öncə qaydanı deyək ki, əgər 2 ardıcıl tək və ya 2 ardıcıl cüt ədədin ədədi ortası məlumdursa, bu 2 ədədi tapmaq üçün ədədi ortanın sağ və solunda duran ədədləri müəyyənləşdirməliyik. Yəni ki, bu 2 ədədin ədədi ortası 46-dırsa, 46-nın sağında və solunda, yəni 46-dan kiçik və böyük ədədlərə baxırıq ki, 46-dan kiçik olan 45-dir, 46-dan böyük olan da 47-dir. Deməli, əgər ki, ədədi orta 46-dırsa, deməli, bu ədədlərdən biri 45, digəri də 47-dir. Bizdən hansını soruşur? Deyir ki, bu ədədlərin böyüyünü tapın. Bu ədədlərin böyüyü neçədir? 47-dir. Deməli, ədəd 47-dir. Doğru cavab C variantı olacaq. Bu qaydaya görə tapdıq. İndi gələk neyiniyək? Görək ki, qayda yox, riyazi olaraq hesablayaq görək necə olacaq. 2 ardıcıl tək ədədin ədədi ortası 46-dır. Tək ədədlər arasında neçə vahid fərq var? Yəni, məsələn, tək ədəd, ondan sonraki tək ədəd özündən əvvəlkindən neçə vahid böyükdür? Mənim 2 vahid böyükdür, əla. Ona görə də deyir ki, birinci kiçik ədəd, yəni kiçik tək ədəd, bir tam hissə olsa, ikinci tək ədəd, birincidən, yəni kiçik ədəddən 2 vahid böyük olacaq, yəni üstəgəl 2 olacaq. Bunların cəmi necə tapırdıq? Mənim ədədi ortanı bilirik, cəmi bilmirik. Bəli, 46 bunların cəmi, ədədi ortası cəmini tapmaq üçün vurarıq 2-yə. Bunların sayını 2 dənə ədəddir, 2-yə vururuq. Tapırıq ki, cəmi neçədir? 92-dir. Əla. Cəmi 92-dirsə, indi nəyini edirik? 92-dən tam hissəmiz hazırdır. Əlavə hissə 2-ni çıxarıq. Taparıq ki, 90 tam hissələrin cəmidir. 90 tam hissələrin cəmidirsə, bunu bölsək tam hissələrin sayına, yəni 2-yə, 2 dənə tam hissə var. 90-ı bölsək 2-yə, tapar ki, hər hissəyə nə qədər düşüb? 45. Deməli, birinci ədəd bir hissədən ibarətdir, 45-dir. İkinci ədəd 45 üstəgəl 2. Yəni ki, böyüyün bizə lazımdır ki, böyük də neçə olacaq? 45-in üzərinə 2 gələrik, bərabərdir 47. Doğru cavab 47. C variantında verilib. Bu qədər. Mənə elə gəlir ki, hamıya aydın oldu. Bir daha sizdən xahiş edirəm. Əgər ki, videoları bəyənirsə, bəyən düyməsini basmağı aşağıda bircə dənə smayl belə atsanız, yəni şərh yazsanız və yaxud da hər hansı bir dəstəklə dəstək göstərmiş olsanız, çox böyük dəstək göstərmiş olarsınız. Ətrafınızdakılarla paylaşın.
Daha çox baxış sayı olarsa, daha çox videolar hazırlayaram və hansı kitablardan, hansı videoların hazırlanmasını istəyirsinizsə, aşağıda şərh bölməsinə yaza bilərsiniz. Vaxt olduqca sizin arzularınız və istəklərinizə görə videoları hazırlayacağım. Keçirik 6 nömrəli çalışmaya. Yazır ki, A bölünsün 7 bərabərdir 5, qalıq 3 və B bölünsün 8 bərabərdir 6, qalıq 2 olarsa A və B ədədlərinin ədədi ortasını tapın. İlk öncə A-nı, daha sonra da B-ni taparıq. A məhsul bölünəndir. Bölünəni tapmaq üçün qalıqlı bölmədə böləni qismətə vurub üzərinə qalığı əlavə edirik. O zaman deyirik ki, A bərabər olacaq. Bölən 7, vurulsun qismət 5. Üstəgəl qalıq 3. Bərabərdir 35, o da 3, 38. Deməli, A 38 olacaq. İndi B-ni tapaq. B bərabərdir. B də burada məhsul bölünəndir. Böləni 8-i vururuq qismət 6-ya. Üzərinə gəldik qalıq 2-ni. Bu da bərabərdir 50 olacaq. Və A və B ədədlərinin ədədi ortası deyirsə, yəni 38-lə 50-ni cəmləyərik. Bölərik bunların sayı 2-yə bərabərdir. 88 cəm edəcək. Bölürük 2-yə bərabərdir 44. Deməli, ədədi ortası 44 olar ki, cavab da B variantında verilir. 7-də yazır ki, mağazada birinci gün 21, ikinci gün 18, üçüncü gün 33 uşaq velosipedi satıldı. Mağazada bir günə orta hesabla neçə velosiped satıldı? Uşaq velosipedi satıldı. Satılan velosipedləri cəmləyib, bölsək satılan günləri, yəni 3 günə, bunların sayına, ədədi ortanı taparıq. Ədədi ortada orta hesabdan satılan uşaq velosipedləridir. Deməli, birinci gün 21, ikinci gün 18, üçüncü gündə 33 velosiped satılıb. Biz bunları cəmləyirik, bölürük bunların sayına 3-ə. 21-18 edəcək 39. O da düzgün hesabladım mı? 39. Üstündən də 30 gələndə edəcək 72. 72-ni də bölü 3-ə bərabərdir 24. Deməli, orta hesabla bir günə 24 uşaq velosipedi satılıb ki, cavab da A variantında verdi. Növbəti 8 nömrəli. Açıq tipli çalışmaya baxırıq. Yazır ki, 2 ardıcıl cüt ədədin ədədi ortası 5 və 13 ədədləri hasilinə bərabərdir. Bu ədədlərin kiçiyini tapın. İlk öncə ədədi ortanın nəyə bərabər olduğunu taparıq. Əgər ki, 5 və 13-ün hasilidirsə, o zaman ədədi orta 5 vurulsun 13, yəni 5 ilə 13-ün hasili 65, bu qədər. İndi ədədi orta məlumdursa, biz qaydaya görə tapmış olsaq, əgər ardıcıl cüt ədədlərdən söz gedirsə, 2 ardıcıl cüt ədədlərdən söz gedirsə, ədədi orta 65-dirsə, bu cüt ədədlər həmin ədədi ortanın sağında və solunda, yəni bir vahid kiçiyi və bir vahid böyüyü olacaq. 65-in sağında, yəni 65-dən böyük və kiçik və yaxud da kiçik və böyük olan ədədlər biri neçədir? 64-dür, digəri də 66-dır. Deməli, bu ədədlər, ədədi ortası 65 olan ədədlər 64-dən 65 olacaq ki, bizdən də kiçiyin soruşur, deməli, doğru cavab 64-dür. Bu qaydaya görə tapdıq ki, neçədir? 64. İndi riyazi olaraq yerinə yetirsək, biz bilirik ki, ardıcıl cüt ədədlər arasında 2 vahid fərq var. Deyək ki, kiçiyi bir tam hissədirsə, böyüyü nə olacaq? Tam hissə üstəgəl 2. Və bunların cəmi ədədi ortanı sayına vurmaqla, yəni ədədi orta 65-dirsə, deməli 65-i vursaq bu 2 ədədin sayı 2-yə, cəmin tapar ki, neçədir? 130. Deməli, 2 ədədin cəmi 130-dur. 130-dan ilk öncə nə edirik? 2-ni çıxırıq, əlavəni çıxırıq, eləcək 128. Daha sonra 128-i bölərik, ədədlərin sayı 2 ədəddir, 2-yə bərabər də 64. Bu ədədlərdən kiçiyi bir tam hissədə 64-dür, bizdən də kiçiyin soruşurdu, demək doğru cavab 64, daha öncə də tapmış olmuşduq. Davam edirik növbəti
9 nömrəli çalışma. Yazır ki, 31 ilə 39 ədədləri arasında yerləşən ardıcıl cüt ədədlərin ədədi ortasını 7-yə böldükdə qismətdə neçə alınır? 31 ilə 39 arasında yerləşən ardıcıl cüt ədədlər. Birincisi neçədir? 31-dən sonra gələn 32. Daha sonra 34. Daha sonra 36 və 38. İnirik. Bu 4 ədədi topluyuruq. Bölürük bunların sayı 4-ə. Ədədi ortağını tapırıq. 32, 34, 36, 38-in cəmi neçə eləyəcək? 140 eləyir. 140. 32 ilə 38, 140. 140-ı bölürük 4-ə. Ədədi ortağını taparıq ki, neçədir? 35. Deməli, ədəd 35-dir. Ədədi orta 35-dir. Deyir ki, ədədi ortasını 7-yə böldükdə qismət neçə alınır? Ədədi ortanı tapdıq 35. İndi bu 35-i bölərik 7-yə tapaq ki, neçə alınır? 5 alınır, müəllim. Bəli. Deməli, doğru cavab 5. Səhifə üzrə sonuncu açıq tipli çalışmaya baxırıq. Yazır ki, onda yazır, biri digərindən 4 dəfə böyük olan 2 ədədin ədədi ortası 45-dir. Bu ədədlərin fərqini tapın. 2 ədəddir, biri bilmirik neçədir, bir tam hissə olarsa. İkincisi bundan 4 dəfə böyüksə, deməli 4 dənə belə tam hissə olacaq. 1, 2, 3 və 4. Bu 4-ünün ədədi ortası 45-dir. Bizə isə cəmi lazımdır. Biz də deyirik ki, müəllim, ədədi ortanı bu iki ədədin sayını 2-yə vursaq, cəmi taparıq. O zaman 45-dir. 45-i vurarıq 2-yə. Müəllim, niyə? Axı, 5-ə vurmadıq. Biz ədəddən söz gedir, tam hissələrdən söz gedir. Bu birinci ədəddir, bu da ikinci ədəd. İki dənə ədəddir cəmi. Ədədlərin sayını ədədi ortanı vursaq. 45-i 2-yə vurduq, şey dedi, 90. Daha sonra 90-ı bölürük. 90 nədir? Tam hissələrin cəmidir. Tam hissələrin sayına 5 dənə tam hissə var. Tam hissələrin sayına bölürük. Hər hissəyə nə düşür? 18. Deməli, kiçiyi 18-dir. Böyüksə 4 tam hissədən ibarət olduğuna görə nə olacaq? 4 vurulsun 18 və yaxud da 18 vurulsun 4 bərabərdir 72. Deyir ki, bu ədədlərin fərqini tapın. Biri 72 idi, digəri də 18-dir. Bunların fərqini tapmaq istəsək, edəcək 50. 4. Deməli, bu ədədlərin fərqi 54 olacaq ki, doğru cavab da 54-dür. Bu qədər. Bu səhifə üzrə sonuncu çalışma olur. Növbəti video izahlarda görüşənə qədər hələlik sağ olun.